Salam, hər vaxtınız xeyr, gözəl pasteli izləyiciləri. Mən Maqsud Mahmudov, həmişəki kimisinin qarşınızdayam. Bəlkə də bu günləri mən özümü çox xoşbəxt hiss edirəm ki, mən bir 6 ay bundan qabaq Azərbaycanın keçmiş baş prokuroru Zakir Karalov Düsoğlu deyəndə ki, Azərbaycanın ən qatı düşməni odur, mənə çox kommentlər yazdılar ki, qaçmısan, gedib orada ermənindən finansirvit olursan, eləcə də bir çox blogger qardaşlarına, mən blogger deyiləm, siyasətçi deyiləm, bəsdir şərlədin. Doğrudan da mən bugün, fevralın 4-ü 2021-ci ildə özümü xoşbəxt hiss edirəm ki, Azərbaycanın prezidenti İlham Əliyev, indi bir video göstərəcəm sizə, görəcəksiniz ki, mən vaxtikən deyəndə ki, Bakıda Akord Şirkətlər Birliyinin böyüyü İlqar Qacıyev vaxtıykən Yasamal qəbir sandığında adi bir tula qabağa qaçan tula gəldi oldu səhv eləmirəmsə Akordlar Şirkətinin böyüyü və ona sponsor edən, ona krişası olan oldu Azərbaycan Respublikasının Baş prokuroru Zakir Karalov Duysoğlu Azərbaycanda ondan böyük rüşvətxor korrupsiyoner yox idi, hamı mənə ələ salırdı. Yaxşı ki, İlqarın öz ağzından əziz izləyicilər, indi siz bir çox şeylər eşidəcəksiniz. Doğrudan da mən bu günləri özümü xoşbəxt sayıram ki, Ağatın belində gəzən İlham Əliyev bu çıxışa diqqətdən qulaq askidən. Mən əminəm ki, Bu çıxışa Əli Nağıyev və bir çoxları qulaq asacaq. Mən əminəm ki, Zakir Karalovun erməni olmağı və onun şərikinin xristiyanlığı qəbul etməyi özlüyü ilə eşidəcək. Ondan sonra biz danışacaq. Buyurun, əzləyəcək. Gəciyev Ligar rədilsi və Arməniyi 73-m qədu, do 88-го года, до событий в Армении, которые произошли, жил в Армении, потом были вынуждены переселиться в Азербайджан. С Азербайджана я уехал в Россию, и в 21 год своей жизни, когда была власть, вернулся Гейдар Алиев, я вернулся в Азербайджан, и с того момента начал свою деятельность, бизнеса и жизни в Азербайджане. Ха, Азербайджан, года, сіз инни эшиттіз ки, мен біраз кабах верем, бу Илгар Гаджиев дейр ки, мен Ерменистанда анадолу, но основу Ерменистанда анадолу Азербайджанларымыз var. Gəlib deyir ki, mən gəldim, işlədim. Mən biraz qabağı dartıram ki, əsas söhbətə qulaq asasız. Понятно, что я писал, чтобы это было все четко, чтобы никаких там вопросов, сомнений, чтобы в жизни не было. И, значит, я три раза это размешивалось, три раза выходило имя Давид, и я перед Господом тогда... Христианлығы qəbul eləməyini eləyib axır ki, Христиан, qulaq asın. И мы тогда сына нашего назвали Давид. В то время это первое прикосновение Господа было тогда ко мне разными методами, даже вот это жребие, что каждый раз я пытался вытащить любое другое имя, но это имя было Давид всегда. У меня партнер был генеральный прокурор Азербайджана, он более 20 лет был генеральным прокурором Азербайджана. Илхам Алиев, мене дейрдин ки ялан дейрам, эшит. Стал мне говорить, что я... Моя семья, ходим в секту, и я спонсирую Эшиттин? секту в этот момент. Илхам Әлиев. Каралов дейр ки, биз кильсея гедирик, секта, яхудларин сектасына гелип куллук элирик, азербайджанларин йок, шарики дейр. Второй момент, когда потом мне разрешили уехать с семьей в 2011 году, только выехать с Азербайджана, мы переехали в Швейцарию. Ну, передо мной было прям четко поставлено, что я либо должен... семью убрать оттуда и сам прекратить любое общение вообще, что я позорю семью президента, позорю партнеров своих, и это недопустимо в мусульманской стране. И ну, я выбор, если придется это делать сейчас и в сто раз, я опять выберу только свою семью. И вот я где-то полтора года, наверное, за это время все... пытался вернуть свой бизнес, был в упадке, пил, нервничал, стрессы были, когда я сидел один в комнате и
ко мне, ну, что-то такое, что я делаю с собой, что происходит со мной вообще, что я не понимаю, что я творю, что я делаю. Я от испуга этого схватился за Библию, начал читать Библию, спать с ней. Əzizlər, görün bizim dövlətin baş prokuroru erməni oğraş, sektalara, kilsələrə qulluq eləyən oğraş Zakir Dusyoğlu Karalovun şəriki İlqar Qacıyev dili ilə deyir ki, mənim şərikim 20 il baş prokuror akord, evlər yıxıb akord. Şəriki olub Zakir Karalov. Və Zakir Karalov bu Ermənistandan, İlqar Qacıyev mən gözəl tanıyıram. Mənim bir dostum vardı, Culfalı Mehdi. O vaxt cavanlıqda İlqar idi, mən idi, Mehdi idi, Bozqır Röşən idi, adları bilirlər. Bir dəfə bu qatıqladı, o vaxtdan elə qatıq idi. Səhv eləmirəmsə, Maxtalı Arif idi. Bunu bagaja qoyub gətirdilər. Həmin bu İlqarı. Bir də Zakir Karalov bunu caynağına alandan sonra öz şirkətinin rəhbəri qoydu. Akord Şirkətlər Birliyi. Azərbaycanı çöktürdü, qaçdı. Və 2011-ci ildə özü dili ilə deyir. Çağırdılar bunu ki, sən Azərbaycandan itməlisən, sənin ailə və şərait yaradırıq, çıx get. 51% öz payına düşəni gedildiyinə görə deyir, İlham Əliyevin ailəsi onu da aldı. Karalov amma deyib, öz faizində qaldı. Ortaya sual çıxır. İlham Əliyev, bu şərəfsizlər Respublikanın pulunu belə talayacaqlar. Niyə görə onları indiyən kimi tutmursunuz? Niyə görə? Dili ilə deyir, bir daha da mən qayıdacam ora. Mən bugünü çoxdan gözləyirdim ki, İlqar bu çəklişi mənə göndərsin. Mən İlqarı indidən tanımıram, Şvitsariyadadır. Bir daha mən, əzləyicilər, çox xahiş edirəm, diqqətlə qulaq asın. Mən partlayırdım, mənə dedilər, Maksud yalan deyir, təxribat aparır. Bir daha qulaqsın. Əzləyəcələr. Делаем разные имена, что записал я какое-то имя, мама моя записала, все, я, уважая ее, я согласился на это, и, значит, мы сделали это, понятно, что я писал, чтобы это было все четко, чтобы никаких там вопросов, сомнений, чтобы в жизни не было, и... Значит, я три раза это размешивался, три раза выходило имя Давид, и я перед Господом тогда понял, что я не могу никакого... Мусульман сырдан отказал один нам данышу. Мы тогда сына нашего назвали Давид. Вот в то время это первое прикосновение Господа было тогда ко мне разными методами, даже вот это жребие, что Кулага каждый сынен, раз издайте. Я пытался вытащить любое другое имя, но это имя было Давид себе. У меня партнер был генеральный прокурор Азербайджана, он более 20 лет был генеральным прокурором Азербайджана. Пригласил меня к себе в кабинет и стал мне говорить, что я и моя семья ходим в секту, и я спонсирую секту. Karalov pulu kilsələrə ötürür, tüf Karalov, qeyrət və namusva tüpürür. Своего передать семье Алиева. Второй момент, когда потом мне разрешили уехать с семьей в 2011 году, только выехать с Азербайджана. Мы переехали в Швейцарию. Ну, передо мной было прям четко поставлено, что я либо должен семью убрать оттуда и сам прекратить любое общение. Ха, знаете, да. Набрал супругу. Мэнэ дейдлэр, Максуд. Бэзи... Hakimiyyət tulaları, mənə deyirdiniz, Maksud yalan danışır. Mənə deyirdiniz, Maksud düz danışmır. Akordun Karalovla əlaqəsi yoxdur. Dili ilə İlqar Qacıyev özü mənə bu çəklişi göndərib ki, Maksud, işıqlandır sən düzü deyənsən. İndi deyin görüm, ay bugünkü gün hüquq mühafizə orqanları, hörmətli Əli Nağıyev, Vilayət Eyvazov və baş prokuror Kamran Əliyev, Zakir Karalov niyə görə bayırdadır? Dili ilə deyir ki, bəli, mənə dedi, xristiyanlığı qəbul eləməlisən, mənə dedi ki, mən də sektalara, kilsələrə pulları, onlara pul paylayıram. Deyir, mən də sonda qəbul elədim, doğrudan da düz elədim. İndi arvadı da deyəcək ki, biz sevinirik ki, biz xristiyanlığı qəbul elədik.
Biz indi hansı Qarabağdan danışırıq? Biz indi hansı Xocalıdan danışırıq? Biz indi hansı Xankəndindən, biz indi hansı Ağdərədən danışırıq ki, əgər bizim hakimiyyətin hamısı ermənilərə qurğuluq eləyəndir? Mən də axırını qoyacağım, əzizləyicilər. Mən bu günü çoxdan gözləyirdim. Buyurun. Mən bu günü çoxdan gözləyirdim. Yoldaşı, deyir biz xristianlığı qəbul elədik üçün. Я просила молиться всех. Я держала посты очень часто и привлекала многих людей к этому. Çox adamları, deyir, müsəlmanları, müsəlmansıqla xristianlığa dəvət eləmişik. Сделала свое дело. Сейчас мы можем спокойно говорить, мы можем вместе с мужем молиться, ходить в церковь. Məcdi serqvə dəyişən fahişələr. Siz Azərbaycanı bu günə qoydunuz. Знаменит, не знаю, там много чего в этой жизни достиг, оказался на самом такой точке, когда Бог опустил меня на самый низ, и я понял, что кроме Господа Бога и моей семьи у меня никого в этой жизни никого нет. Я сейчас просто благодарю, что я все в жизни потеряв, приобрел Его. Это самое мое большое богатство в жизни. И то, что сегодня мои дети со мной ходят в церковь, я с угрозой могу ходить. İlham Əliyev. Для меня... Buna ne deyirsən? Əlin Ağyev, buna ne deyirsən? Vilayət Eyvazov, buna ne deyirsən? Kamran Əliyev, buna ne deyirsən? Köhnə baş prokuror, əgər özü cəmaatı xristianlığa dəvət eləyibsə, özü cəmaatı korrupsiya, rüşvətə dəvət eləyibsə, bugünkü gün özü hakimiyyətdən gedib kənarda sakit yanıbsa, siz hansı haqdan, siz hansı Qarabağdan danışırsınız? Bu da fakt. Bundan böyük fakt yoxdur. Sağ olun, əzizləyicilər.